Xəbər verdiyimiz kimi əməkdar artist Gülbahar Şükürlü xərçəngə yoluxub. Biqaz xəbər verir ki, əməkdar artist Hüseynova bacıları verilişində qonaq olarkən görüntüləri yayılıb. Videoda həyat yoldaşını itirən sənətçi bununla barışa bilmədiyini dilə gətirərək hər kəsi köhrəldib. Qeyd edək ki, əməkdar artist həyat yoldaşı Zakirin ölümünü qəbul etmir. İddialara görə onun stresdən başında şiş yaranıb.